Tehran sakinləri bazar ertəsi İran və ABŞ arasında İran müharibəsində kövrək atəşkəsin daha da uzadılmasına dair ilkin razılaşmanı ehtiyatlı nikbinliklə qarşılayıblar. Associated Press-in məlumatına görə, razılaşmanın detalları hələ açıqlanmayıb və İran bildirib ki, sənəd imzalanana qədər onun icrasına başlanmayacaq. Əsas vasitəçi olan Pakistan isə imzalanmanın cümə günü İsveçrədə baş tutacağını açıqlayıb. Razılaşma yaxın şərqdə minlərlə insanın həyatına son qoyan, o cümlədən İran teokratik rejiminin yüksək vəzifəli rəhbərlərinin ölümünə səbəb olan və tarixi enerji böhranı yaradan müharibənin sona çatdırılması üçün imkan yarada bilər. Tehranın 56 yaşlı sakini Məhəmməd Kazem Rəfiyi deyib ki, əgər razılaşma düzgün şəkildə həyata keçirilsə, bu, şübhəsiz ki, xarici dünya ilə əməkdaşlığımızın artması demək olacaq. Bu, müəyyən qədər yüksək qiymətlərin azalmasına, insanların həyat şəraitinin və ölkədəki vəziyyətin yaxşılaşmasına kömək edə bilər. 42 yaşlı digər sakin Abdullah Məhəmməd isə ABŞ-ın razılaşmaya əməl edəcəyinə nikbin yanaşmadığını bildirib. O, Amerika prezidenti Donald Trump'ın 2018-ci ildə birtərəfli qaydada çıxdığı 2015-ci il nüvə sazişini xatırladı. Onlar keçmişdə, xüsusilə də JPO məsələsində öhdəliklərinə tam sadiq olmadıqlarını göstəriblər. Xüsusilə də indiki administrasiya dövründə deyə o deyib, şəxsən mən buna nikbin baxmıram. Ən azı, düşünürəm ki, JPO ölkəm üçün acı təcrübə oldu, deyə Məhəmməd əlavə edib. Müharibə ilə bağlı imzalanması nəzərdə tutulan anlaşma memorandumu artıq ciddi çətinliklərlə üzləşib. İsrailin Livanda İranın dəstəklədiyi Hizbullah qruplaşmasına qarşı davam edən hərbi əməliyyatları, o cümlədən bazar günü Beyrutun cənub ətraflarına endirdiyi zərbələr, danışıqların pozulması təhlükəsini yaradıb. Bununla yanaşı, razılaşma İranın yüksək səviyyədə zənginləşdirilmiş uran ehtiyatı və nüvə proqramı ilə bağlı məsələlərin həlli üçün cəmi 60 gün vaxt nəzərdə tutur.